Bu ekanı heç mən danışmamışam. Aha. Onu danışım sizə. Gəldim bunlardan beh götürməyə. Daha doğrusu birinci dəfə ilk görüşə gəlmişik. Qiymət uyğundur. Mənə çağırıb ki, gəlin görüşə tanış olaq, görə pulu kimi veririk, bizim işimiz kimi görəcək. Məşhur şadlıq saraylardan biridir. Gəldim, məni gördü, administratora qayıtdı, dedi ki, danışır yaxşı, söz verir yaxşı, amma inanmıram ki, bu üzümə deyir. İnanmıram ki, bu uşaq bizə işi vaxtında təhvil versin. Şadlıq Sarayı rəhbər administratora deyir ki, administratora. Üçümüz də bir yerdə oturmuşuq. Şadlıq Sarayı qayıtdı ki, mən sənə bir şərtlə beh verirəm ki, inşallah ki, sən cavansan, sənə bir praktik olsun, amma mən inanmıram ki, sən vaxtında malı gətirib çıxardacaqsan. Biz onun yerinə administratora soruşur və dizaynerə soruşur. Alternativ gəlməsə nə asa bilərik? Bu söhbətlərdə mənim yanımda gedir. Biri var, mən gedən mənim dalımca danışsınlar. Yox, mənim yanımda gedir bu söhbətlər. O vaxtı təxminən mən də o vaxt Sovet maşını sürürdüm, 99. Mənə 12 minə yaxın beh verdilər dollarla. 99-un qiyməti 4-5 min dollar idi səhv eləmirəmsə. Mən çıxanda Şadlıq Sarayının yiyəsi dalımca adam göndərir ki, administrator get, bax gör bu insan nə maşınla gəlib vəbşə. Gəlirlər ki, mən 99-dan gəlmişəm. Qaydanda deyir ki, bizim pulu çox güman ki, bu yeyəcək. Getdi. Heç bunu da fikirləşmir. 99-u vur 4-ə. 2 ay. Hətta deyir bu sürdüyü maşına bizdən 3 dəfə artıq pul alıb. Yenə də biz 2 ayımızı gözləyək. Dizaynerə dedin ki, əlavə nəsə hazırlasın, lazım olanda sabit malı gətirməsə, onun yerinə nəsə dekorativ bir işlər görək. Heç bir dəfə də mənə zəng eləmədi o bir ay ərzində, o mal hazırlanması, gəlməsi bir dəfə də zəng eləmədi. Biz malı quraşdıranda səhər-səhər gəldi, gördü ki, bizim lüstralarımız gəlib, gecə saat 2 idi. O da məsuliyyətli adam idi. Gecə saat 2-də də baxırdı, təmirlə maraqlanırdı. Yenə oradaydım. O getdi, səhər 7-də gəldi. Mən yenə oradaydım və bu 3 gün davam elədi. Mən maşının içində yatırdım çöldə. 4 saat, 3 saat maşının içində yatırdım ki, işi biz vaxtını təhvil verməliyik. İnsanın da kişinin etibarını mən zədələyə bilmərəm.